Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İslam Respublikasının BİT-dəki daimi nümayəndəliyi bildirib ki, Təl Əviv İran ərazisinə hücum etməsə, İsrailin Qəzza zolağında quru əməliyyatı zamanı İran silahlı qüvvələri döyüşlərdə iştirak etməyəcək. Raya Novosti diplomatlara istinadən məlumat yayıb. İsrailin Qəzzada quru əməliyyatına başlayacağı təqdirdə ölkənin müdaxilə edib etməyəcəyi sualını daimi nümayəndəlik apartheid İsrailin İrana, onun maraqlarına və vətəndaşlarına hücum etməməsi şərti ilə İranın silahlı qüvvələri iştirak etməyəcək, deyə cavab verib. Diplomatlar qeyd ediblər ki, Fələstin müqavimət cəbhəsi özünü müdafiə etmək iqtidarındadır. Bundan əvvəl ABŞ prezidentinin milli təhlükəsizlik üzrə müşaviri Jake Sullivan bildirib ki, İran müəyyən mərhələdə Fələstin və İsrail arasındakı münaqişəyə müdaxilə edə bilər.